Salamlar. Hamınız xoş gördük. Steamplus X layihə çərçivəsində hazırlanmış növbəti video dərsimizə xoş gəldiniz. Bu video dərsi ərzində biz sizinlə 2 ölçülü obyektlərin hazırlanması prosesini görəcəyik. 2 ölçülü obyekt hazırlamaq əslində o qədər çətin bir şey deyil. Məsələn, siz 2 ölçülü obyekti adi bildiyimiz Paint proqramı ilə və ya PowerPoint proqramı ilə və ya əgər varınızdsa deməli CorelDraw proqramı ilə və ya Adobe Illustrator-ı hazırlaya bilərsiz. Sadəcə mən bu videoda bunların heç birini sizə göstərmirəm. Mən bu videoda sizə Canva-dan danışmaq istəyirəm. Çünki Canva ə, mahiyyət itibarıyla daha sadədir. Yəni bu proqramların hamısından nisbətən daha sadə və daha basittir. Və bizim ə, ixtisası informatika yaxın olmayan müəllimlərimiz üçün düşündük ki, Canva daha asan və daha əl çatan olar. Canva daxil olmaq üçün ilk öncə brauzerinizdən yeni bir pəncərə açdıqdan sonra yazırsınız ki Canva.com. Canva.com-a daxil olduğunuz zaman, eee Canva.com-da bizi gözləyir bu şəkildə bir səhifə. Əgər daxil olmamısınızsa, səhifə bucır görünmür. Ona görə də orda qeydiyyat lazımdır. Qeydiyyat hissəsini asanlıqla özünüz keçə bilərsiniz. Əgər Gmail hesabınız varsa, qeydiyyatdan keçirsiniz. Və indi mən pəncərəni maksimum böyüdəcəm ki, siz burada olub bitənləri tam şəkildə müşahidə edə biləsiniz. Canva işti pəncerasında yuxarı hissədə bizi gözləyir. You might want to try. Sən cəhd etmək istəyirsən deyir və burada müxtəlif deməli nələr dizayn edə biləcəyinizi sizə göstərir. Bir şey qeyd eləyim ki, Canva ümumiyyətlə təkcə 2 ölçülü dizaynların hazırlanması üçün proqram deyil. Bu Canva-nın ümumiyyətlə əsas işi marketinqlə bağlıdır. Yəni videolar, videoroliklərin hazırlanması, posterlərin, reklam e, kartlarının və s. yəni vizit kartdan tutmuş, yəni cürbəcür ümumiyyətlə bir çox şeyi burada hazırlamaq mümkündür. Sadəcə biz burada özümüzə lazım olan iki ölçülü lazer kəsim faylları hazırlayacağıq. Bu gün bizim məqsədimiz bu, bu şəkildə, baxın, e, saatın hazırlanma prosesini görməkdir. Bunu biz artıq hazırlamışıq bir dəfə. Məsələn burada isə başqa bir e, poster görürsüz. Bunlar hamısı nə üçündür? Lazerli e, kəsim üçün. Əslində kəsim deyil, Bizim lazerimiz kəsim aparmır deyə. Yəni biz burada e, şəkil çəkirik. Ona görə də başdan bir şey deyim. Rəngli obyektlərdən bacardıqca qaçmağa çalışırıq. Yəni rəngli obyekt istifadə etmirik. Çünki ən son halda onsuz da bizim lazerdə iki rəngimiz var. Yəni ya rəngimiz var, yəni yandırırıq o rəngi və ya rəngimiz yoxdur. Yəni boş qoyuruq. Bu məsələləri bildikdən sonra biz başlayə bilərik öz işimizə. Deməli, ilk öncə burada biz e, axtarırıq nəyi? axtardığımız 4 künc square. Niyə? Çünki bizim orada lazer maşınımız indi bu 2-ci e, videoda siz o lazer maşınını görəcəksiniz. Lazer maşınımızın e, döşəməsi 4 küncdür. Onu gördüyü biz burada e, square-nə axtardıq. Məsəl üçün ən çox sevdiyim square pillow əslində 4 künc yastıq deməkdir. Çünki burdan çıxanlar əslində yastıq modelləridir. Yəni yastıq üzləri belə deyək. Amma biz burada təbii ki, bunu yastıq məqsədi ilə deyil də bunu istifadə edirik biz hazırlamaq üçün özümüzün həmin o kəskin faylını. Bunun içində boş bir ə, blank belə deyək, ta yaradırıq. Blank bilirsiz boş boş bir fayl yaradırıq belə deyək. Və həmin o boş fayla daxil olduğumuz zaman bizi belə bir yeni pəncərə qarşılayır. Və bu artıq command-ın işçi pəncerasıdır. Biz burada obyektlərimiz var və bunlarla işləyəcəyik. Ə, və mən yaradacam həmin səhidi. Sadəcə yaratmazdan əvvəl istəyirəm ki, ümumi olaraq burada nə var, nə yox sizə bir qısa şəkildə göstərəm, məlumat verib və siz də tanış olmuş olarsınız. İlkincə burada dizayn bölməsində template və style deyilən iki bölməyə ayrılır. Burada templatelər və stillər var. Burada stillər və şablonlar belə deyək, yerləşir və siz istədiyiniz şablonu və ya stili istifadə edə bilirsiz. Aşağı hissədə isə bizi gözləyir elementlər. Canva-da elementlər çox zəngindir. Yəni burada məsəl üçün elementlər adlarına görə qruplaşdırılırlar. Məsələn, biz burada round və ya cycle və ya nə isə yazsaq, onlar tapılır. Yəni gəlib burdan axtarıb tapmaq mümkündür onları. Ümumiyyətlə seçim çoxdur burada. Burada sonra bizə upload bölməsi gözləyir. Upload bölməsi bizim özümüzün kanvaya yüklədiyimiz obyektlərdir. Buna niyə ehtiyac var? Çünki kanvada bəzi obyektlər pulludur, yəni ödənişlidir. Ona görə də biz bu ödənişli obyektləri istifadə etməmək üçün öz obyektlərimizi kanvaya yükləyirik və burada kanvanın çox xoşuma gələn tərəfi odur ki, əgər siz bir şəkil tapmısınızsa, onu kanvaya yükləyib orada onu çox rahatlıqla istifadə edə bilirsiniz. Bundan sonra aşağıda tekst hissəsi var. Bura da yenə zəngindir. Yəni başlıq, alt başlıq və ya mətn bloklarının yazılması üçün Və burada da gördüyünüz kimi cürbəcür bizə təklif olunur ki, müxtəlif obyektlərdən istifadə edib öz posterlərinizi və ya öz dizaynlarınızı yaradasınız. Daha aşağı hissədə bizim layihələr var. Bu layihələr bizim bundan əvvəl hazırladığımız nümunələrdir. Ola bilər ki, siz öncəki nümunələrinizə nəyisə yeni nümunəyə əlavə etmək istəyirsiniz. Bu zaman bu hissədən istifadə edirsiniz. On dərhal altında şəkillər bölməsi var. Şəkillər bölməsindəki bəzi şəkillər öylənişlidir. Burada bir də qeyd etmək istəyirəm ki, yanında tac işarəsi olan obyektləri götürməyin, onlarla istifadə etməyin. Əgər onları istifadə edirsizsə Sonda siz e, faylınızı yükləmə zamanı problem yaşayacaqsınız, çünki o obyektlər pulludur və onların pulunu ödəməyi sizdən tələb edəcək proqram. Ona görə də üstü, üzərində tac işarəsi olmayan obyektlərlə davam edirik. Aşağı hissədə musiqilər var. İndi soruşa bilərsiniz ki, musiqinin burada nə işi var? Musiqinin burada o işi var ki, biz az öncə dedik, Canva universal bir proqramdır. Yəni Canva-da YouTube üçün shortdan tutmuş, e, YouTube videosuna, YouTube introya, Telegram e, üçün videolar və Instagram posterləri ümumiyyətlə hər cür şey hazırlamaq mümkündür. Ona görə də bunların bəziləri musiqili olduğu üçün burada da musiqi imkanımız var və burada həmçinin özünüz də bura musiqi yükləyə bilirsiz. İndi bu bu gün bizim e, mövzumuz deyil, amma bilin ki, yəni bu da mümkündür. Yəni bu upload sistemindən Bax, bu upload səhifəsinə gələndə burada audio bölməsinə keçib yüklədiyiniz, e, belə deyək, musiqiləri də burada görə bilərsiniz. Hətta siz bura video da yükləyə bilərsiniz, bunu deyəy. Bu arada video demişcən Canva-nın özünün də çox böyük video qalereyası var və buradan da istifadə edib videolardan yararlana bilərsiniz. Əlbəttə ki, bunlar bu gün üçün bizə lazım deyil, çünki biz 2 ölçülü dizayn hazırlayırıq, amma ümumiyyətlə bilin ki, Canva-nın belə imkanları var və çox zəngindir. Background, arxa fondu. Biz arxa fon seçmirik, çünki biz e, lazerlə oyma və ya lazer diqqəsim aparacağımız. Üçün arxa fon bizə lazım deyil, amma başqa məqsədlər üçün siz arxa fonlardan yararlana bilərsiniz. Ən çox sevdiyim qrafiklər idi bu Canva-nın. Canva-nın qrafikləri, dinamik qrafiklərdi. Dinamik qrafik nəyə deyirəm? Məsələn, mən əgər bunu götürsəm, pay chartı. Pay chart gəlir ekrana və burada qiymətlər verilir mənə, 10, 10, 10. Əgər mən bu qiymətləri dəyişdirsəm, burada bunların porsiyalarda təbii olaraq dəyişir. Məsələn bunu 1.50 yazaq və gördünüz ki, o bütün porsiyanın demək olar ki yarısından çoxunu götürdü. Və beləcə baş verir bu. Burada siz başqa yerlərdən hazır, e, deməli comma separated value e, fayllarınız varsa onları, yəni CSV fayl, e, CSV fayllarınızı CSV deyib buna yaxşı CSV fayllarınızı çağıra bilərsiz və ya Google Sheet dediyimiz hissədən Google ə, belə deyək cədvəlləriniz varsa, onlar da çağırıb burada istifadə edə bilərsiniz. Burada data bölməsinin sonra settings bölməsi var. Setting bölməsində isə bəzi şeylər var. Yəni nömrələrmi qoyaq, yoxsa faizlərmi qoyaq və s. Bu hissəni də bitirdi. Bir də burada app bölməsi var. App bölməsi isə artıq Kanvaya inteqrasiya olunan başqa e, tətbiqləri göstərir. Buların hər biri demək olar ki, bir, e, belə deyək, mövzudur. Ona görə mən bu hissəyə heç keçmirəm, yəni bura heç danışmıram bunlar haqqında. Məsələn, emojiyə ehtiyacınız varsa, emoji gətirə bilərsiniz, QR kod yaradasınızsa onu istifadə edirsiniz və s. yəni bura çox-çox genişdir. Mən isə qayıdıram bizim saat dizaynımıza. Saat dizaynı üçün ilk öncə gəlirik e, fiqurlar bölməsinə burdan. Belə bir fiqur seçirəm. Bu fiquru mən axtarıb tapmışam. Dairələr bölməsindən keçənfə tapmışdım. Bu fiquru yerləşdirirəm ekranın düz ortasına. Baxın bu şəkildə bunu götürdüm və böyüttüm bunu. Bu şəkildə bunu yerləşdirdim bura. Təbii ki, burada bu mənim dizaynımdır. Siz başqa dizaynlər tərtib edə bilərsiniz. Rəngini tünd qoyuruq, qara. Burada bir şey yada saxlayın ki, ağ-qara işləyirik. Yəni başqa rəngdən bacardıqca istifadə etməməyə çalışırıq. Ondan sonra bunu teşkil edenlerden sonra, mesela burada mesela grafikler bölmesi var. Buradan da meyel nelerse öz e, saatinizin içerisine elave edebilirsiniz. Ama ben onu etmeyeceğim. Ben buradan böyle bir şey götürmek istirem. Ve bu götürdüğümü de tabii ki yine böyderey, böyderey elave bunun e, çöl tarafına. Yani o içeride, bu ise. çöldə olacaq. Və hətta mən içəridəkini bunu biraz arxıya verim. Burada da arxıya vermək nə deməkdir? Məsəl üçün 3 üç və ya 4 obyektlə işləyirsizsə, bunlar burada təbəqə-təbəqə yerləşir. Əgər obyektin üstə sağ düyməni vurursunuzsa, burada yazır ki, send to back, yəni arxıya göndər və ya send to backward, yəni arxa tərəfə göndər. Bunların fərqi nədir? Back olanda ən arxıya gedir, amma backward olanda arxa tərəfə gedir. Yəni ki birində birinin arxasından keçir digərində isə ümiyyətlə arxa tərəfə keçir. Bu şəkildə burada mən bək dedim, o getdi arxıya. Artıq mən bu fiqurla işləyə bilərəm. Baxın görürsünüzmü bu fiqurla? Və bu fiquru ona əzərən bir qədər kiçildəcəyəm. Kiçildirdik bir qədər. Və kiçildirdikdən sonra bunu ekranın düz ortasına gətirmək istəyirəm. Ekranın ortasını tapmaq asandır. Burada köməkçi xətlər var. Bu köməkçi xətlərə diqqət yetirsəniz çox rahatlıqla ekran ortasını tapa bilərsiniz. Bu şəkildə biz hazırladığımız öz obyektlərimizi indi rəqəmləri yazmaq lazımdır. Rəqəmlər bilirsiniz, yəni 9, 12 və s. Amma bundan əvvəl mən istəyirəm ki, bu iki obyekti birlikdə qruplaşdırım. Bu necə olur? Hər ikisini seçirsiniz, qrup menyusuna gəlirsiniz və artıq bu obyektlər qruplaşıb. Bu obyektlər qruplaşandan sonra bunları bir yerdə idarə edə bilərsiniz. Və mən istəyirəm ki, bu obyektlər heç yerindən də tərpənməsin. Bunu gördüyü öbektləri seçirəm və yuxarıdakı kilid işarəsini bağlayıram. Amma sonra artıq mən başqa işlər gördüyüm halda belə bu obyektlərə məheçnə olmur. Yəni onlar mənim onları təyin etdiyim yerdə bu şəkildə yerləşib qaldılar və mən bir şeydən şübhələnirəm. Mən düşünürəm ki, bu obyekt tam şəkildə mərkəzdə deyil. Gəlin yəni, bir baxaq bunun mərkəzdə olub-olmadığına. Bu nüzərə mərkəzdəymiş. Aşağı nəzərəndə bir qədər əziyyət verir bizə. Bəli. İndi hər yerə nəzərən bu mərkəzdədir və nəhayət mən bunu çilitlədim və artıq o obyekti mən toxunuram, dəymirəm. Bu şəkildə indi rəqəmləri yerləşdirəcəyik, lakin rəqəmləri yerləşdirməzdən əvvəl mən rəqəmlər üçün yerlər də təyin etmək istəyirəm ki, yəni həmin o yerlərə rəqəmləri yaza bilim deyə. Bunun üçün məsələn boş da istifadə edə bilərsiz bu şəkildə. Yəni əsas odur ki, ağ qara olsun. Yəni başqa rənglərə yol verməyin, istifadə etməyin, çünki onsuz da o rənglər çapğa çıxmayacaqlar. Yəni bunun başdan yadımıza saxlayaq. Veyə əgər istəmirsinizsə birbaşa olaraq başlaya bilərsiniz e, rəqəmlərinizi yazmağa. Text bölməsinə gedərik. Text bölməsindən başlığı gətirərik. Başlığı yerləyərək ilk öncə 12 yazaq. Yəni 12 bizə lazımdır. Çünki yuxarıda dayanır 12. Ondan sonra Ctrl A deyək, 12-ni seçək. Və 12-ni seçəndən sonra burada e, yazı tiplərinə gələk. Məsəl üçün belə bir yazı tipi ilə 12 yazımızı verəy və bunu gətirək yuxarı, ən yuxarı ortaya bir yerə yerləşdirək. Və bu şəkildə 12 artıq öz yerini almış oldu. İndi 12 öz yerini aldısa artıq bunu kopyalayıb istifadə edə bilərik. Kopyaladıq və bunu da götürdük, gətirdiq ən aşağıya, altı eləyəcəm bunu çünki yerləşdirdim bura, və bunu da burada altı etdik. 12-dən altı hazırdır. İndi bir dənə də kopyalama aparaq və burdan da 3-nı 9 üçün yer ayıraq. Bunları da yan xətlərin üzərinə yerləşdirək. Və bu bizim olsun 3 bu şəkildə bunu bir balaca bu tərəfə çəkəcəm desən, bəli, belə daha gözəl. Bir dənə də bunu kopyaladık və bunu da burdan gətirdik. Bu hissiyə belə yerləşdirdik. Və bu da bizim üçün olur təbii ki 9. Ədəbiy ki digər rəqəmləri də yerləşdirə bilərsiniz, amma mən məsəl üçün bu dəqiqə onla vaxt aparmaq istəmirəm. Artıq bu sizin e, dizaynınızdır. Bitirmədən öncə bir şey qeyd etmək istəyirəm. Bu mərkəzi hissiyə fikir verin. Cəhishin ki, mərkəzi hissənizi göstərin. Çünki, məsəl üçün, əgər bu saatdırsa, əqrəbləri sonradan əlavə etmək üçün ortaya bir dəlik açılacaq taxtanın üzərində və həmin ora motor yerləşdiriləcək, saat motoru. Ona görə də o mərkəzi düzgün tapa bilmək vacibdir. Ona görə çalışın ki, bu ağ qara təsvirdə həmin mərkəz nə ilənsə göstərilsin. Yəni baxanda bilək ki, bunun bu obyektin mərkəzi haradır. Və burada mən bir də yazı yazmaq istəyirəm. Məsəl üçün, yazım ki, bura modern educator. educator yazdık. Ha bunu bir bəzə kiçildək. Məsəl üçün 200 çoxdur. 150 eləyək bunu. Enter. Modern educator. Və burada modern educator üçün yazı tipi, məsəl üçün belə bir şey yazsaq çox belə gobud alındığını düşünürəm. Biraz aşağılara baxaq. Görək belə bir şey var. Belə olar. Bunu da yerləşdirdik orta hissədən biraz aşağıya və bu da bura yerləşdirilmiş oldu. Modern etiketer yazısı demə olar ki, oxunmur, görünmür. Ona görə kontrol A və bir balaca bunu kiçildirik. Niyə kiçildiririk desəniz, çünki e, daha çox kiçildim. Mən hətta bunu bir yüz qoyum belə. Niyə kiçildiririk desəniz, kiçildiyimiz zaman o o e, burdakı bu qara denelərin arasından rahatlıqla oxuna bilər. Amma böyük olanda təbii ki, oxunmağı biraz daha çətin olur və bunu düşünərək biz bunu belə etdik. Və həmçinin mən burada yazı tipinə də biraz daxil eləmək istəyirəm. Məsəl üçün bu burada var idi belə bir yazı tipi. Məsəl üçün bu daha gözəl oldu deyə düşünürəm. Və. So, məsələn, adım da yazdıqdan sonra faylimiz hazırdır. İndi faylı çıxışa veririk. Faylı çıxışa vermək üçün ilk öncə qruplaşdırın. Çünki ola bilər ki, sonra nələr isə yerindən sürüşdürərsiz. Qruplaşma apardıq. Faylı çıxışa vermədən öncə mən sizə bir şey daha göstərmək istəyirəm. Bu təbii ki, bizim ə saat obyektimizdə istifadə olunmadı. Amma ola bilər ki, hardasa başqa bir yerdə istifadə edə bilərsiniz. Məsəl üçün hətta burada da mən onu düşünürəm ki, tətbiq edə bilərəm. Məsəl üçün ə, qruplaşmadan çıxaraq çıxardıq. Bu necə olur? Məsəl üçün iki obyekt seçirsiniz ekranda. Məsəl üçün 9-nu və 3-ü seçdik. Ondan sonra gəlirik position bölməsinə. Position bölməsində bu mənə deyir ki, bu iki obyekti bir-birinə nəzərən necə yerləşdir. Biz az ön bu 2 obyekti hər ikisini mərkəzə gətirmək istəyirsinizsə bunu seçin. Sağa aparmaq istəyirsinizsə bunu, sola aparmaq istəyirsinizsə bunu. Biz az ön yerləmənin 3-ü tək seçsəm, fikir verirsinizmən, positiona keçirik və right desəm, 3 gəlir vərəqin ən sağ tərəfində dayanır. Amma təbii ki mənə bu lazım deyil. Biz az ön tap desəm, gedir vərəqin ən üst tərəfində, bu burda küncdə dayanır. Yəni bu position da vacibdir. Ümid edirəm ki lazım olduqca istifadə edəcəksiniz. Ve buraya kadar hazır e, saat e, dizaynımız hazırdı ve bu saat dizaynımızı biz e, tabii ki siz daha güzel saatler dizayn Ben bu kadar yarattığım bir şeyler ve buradan biz grup dedik. Hamsın gruplaştırdık. Ondan sonra da geldi bura share bölmesine. Share bölmesinden aşağı doğru geldik. Buradan download diyerek, Download diyenden sonra da buradan failimizin formatını seçirik. Burada bir şey nəzərə alın. Əgər bu fayl lazerli çap apar və ya lazerli kəsmə gedirsə, PNG bəsdir. Yəni PNG kifayət edən bir formatdır. Yəni PDF print ya da pref standart lazım deyil. Yox, əgər bu poster şəklində gedirsə, bu zaman hə, siz burada PDF standart verə bilərsiniz. Bu arada o böyük lazerli kəsim maşınları SVG formatını işlədir. Onlarla Canva-da işləmək olmaz, çünki Canva sizə SVG çıxışı vermir. Amma o da problem deyil, çünki bir çox Canvlerde var ki aldıkları faili siviciye eksport edilebilir. Ama yeni değil o büyük maşınlarla işleyerken en güzel seçiminiz olabilir ki PowerPoint'in özü veya Corel veya Adobe Illustrator çünkü onlar bir başa SVG eksport export edebiliyorlar. Canva'da ise bu hizmet pulludur. Ve böyle failimizi götürük. Download dedik. Download da PNG seçtik. Buradan suggested PNG ve download vurduk. Donald vurandan sonra faylımız yüklənir. Hal-hazırda hazırlanır daha doğrusu ve hazırlıq bitdikdən sonra da faylımız hal-hazırda yükləndi və burdadır. Açdıq faylımızı. Budur. Keyfiyyəti yeterince yaxşıdır. Məsələn, əgər mən buna yaxınlaşsam, sözünüzü görə bilərsiniz ki, yəni heç də pis deyil. Yəni burada nəsə etmək olar çap elməliyatı. İndi bu mərkəz haqqında danışaq. Bu bizə niyə lazımdı? Çünki məsələn, Drell ilə əgər siz bura dəli açacaqsınız. Sizə həmin o dəliyin tam olaraq hara açıldığını öncədən göstərmək işinizi bir xeyli asanlaşdıra bilər. Və bu şəkildə sağdığımızın gəlbi hazırdı. Növbəti videomuzda isə biz, eee, deməli Luban proqramı ilə indimən o proqramı da sizə göstərim. Burada ekranda idi məndə. Bəli, bu hissədə Baxın, stamp maker Luban proqramla mən sizə növbəti videoda öyrədəcəm və həmin videoda biz bu götürdüyümüz e, şəkli, yəni bu faylı çapğa hazırlayacağıq və o videonun sonunda təbii ki, biz real çap prosesindən də görüntülər yerləşdirəcəyik. Növbəti videolarda görüşənə qədər demədən öncə bir şey daha qeyd etmək istəyirəm, bu da çox vacibdir. Canva sizə eyni bir layihə üzərində birinci səhifəni işləməyinə dəymişam edir. Bunu mən az qala unuturdum sizəcüm burada share bölməsini vurub desəniz ki, burada fikir versinizə, yəni more hissəsində burada çoxlu variantlar var. Yəni burada bir neçə şeylər var. Yəni MB belə var, veb sayt forması və s. yəni bunlar hər biri bir əlavə bir mövzudur. Bunların hər birinə əlavə olaraq danışmaq lazımdır. Amma mən bura bunun üçün gəlməmişdim. Əslində burada əgər siz plus işarəsinə vursanız, baxın bu bu hissədə deyir ki, share list design. Bu dizaynı paylaş bu dizaynın sahibi mənəm, yəni mənim qarşımda owner yazılır. Əgər mən burada copy link vursam, bura qoşulan adam bu faylı mənim gördüyüm kimi görür, yəni redaktə rejimində və bu zaman təbii ki, faylı üzərində məyən dəyişikliklər edə bilər. Amma necə dəyişiklik eləyirsə, faylın əsas sahibi mənəm. Bu günlük bu qədər. Növbəti videolarda görüşənə qədər deyirəm. Özünüzə yaxşı baxın. Hələlik.